Dostum, vallah baxma, gözləmə. Bu ev səni gözləyir. Doğrudan da çox gözəl evdir, super evdir. Bu evə baxmaq lazım deyil. Bir dənə köhnə evi, nə bilim, beşvi götürürsən, gəlirsən, köçüb yaşayırsan. Hal-hazırda evimizin yay mətbəxi deyirlər bura. Yay mətbəxi yeridir. Sənəti paket kupçadır. Qiyməti də münasib qiymətə deyil, dəyərli dostum. Həqiqətən də. Çox gözəl evdir. 4 sota yaxındır. 4 otaqdır. Paket kupçalıdır. İpoteka ilə də ala bilərsiniz. Şəxsən mən bu dəqiqə özümü qıraq bir yerdə hiss edirəm həqiqətən də. Çox gözəl evdir. Məhəlləsi bir ayrı gözəl, asfaltdır. Mərdəkandadır, mərkəzə yaxındır. Makaron deyilən ərazidədir. Mərkəzi trass yola da yaxındır. Asfalt yoldur. Qonşular da ki bir aləmdir. Həqiqətən də çox gözəl yerdir. Super yerdir. İnşallah sizin vaxtınızı almadan keçəcəyik evin təqdimatını aparacağım sizin üçün. Qiyməti isə sonda deyəcəm. Qiymət də gözəl qiymətdir. Büdcə bizə uyğundur. Gəlin, vaxtınızı almadan gedək. Dostum, nə edirsən Antalyanı, nə edirsən Alanyanı, nə edirsən başqa dövləti? Öz ölkəndə gözəl belə bir evi al, sanki elə bir Avropadasan həqiqətən də. Evimiz gözəl evdir, dəyərli izləyicilərimiz. Evimizi tərifləməklə bitmir. Həqiqətən də nə qədər söz desən bitmir. Bu hal-hazırda evimizin belə bir yay mətbəxidir, dəyərli dostlarımız. Burada qəşəng özün üçün yeyirsən, içirsən, basendir. Bu cam balkondur, belə açılır, dəyərli dostlarımız, rahat şəkildə. Bu da bizim manqalımızdır qəşəng. Həyətində əlavə olaraq ayaq yolusudur. Dostum, bax burada bu söhbətkarda oturub gözəl özün üçün istirahət edib, baseynə kəllə vurub, qəşəng çimirsən, gəlib sonra oturursan özün üçün. Ya samavardan, ya nə bilim viskindir, qəşəng sərindirici sulardan içirsən, gözəl dincəlirsən. İndi keçəcək evin özü ilə tanış edəcəm. Dəyərli dostum, bax bu girişdə sol tərəfdə bizim qarderobdur. Burada belə bir açarlıq yeridir. Sağ tərəfdə bizim belə bir gözəl qonaq otağımızdır, dəyərli dostum. Gördüyünüz əşyalar da dostlar qalır həqiqətən də. Əşyalarımız da təzədir. Burada bizim mətbəximizdir, dəyərli dostum. Gözəl mətbəxdir həqiqətən də. Bu hissədən elə daxil olursan söhbətkara. Buradan koridorumuzu baxaq. Burada bir dənə belə bir yataq otağıdır. Yataq otağında, dəyərli dostlar, belə bir əllə qəşəng qardırob yığılıbdır. İkinci yataq otağımız, dəyərli dostlar. Bu yataq otağımızdan da belə bir qəşəng qardırob yeridir, dəyərli dostlar. Və əlavə olaraq buradan sanuzelə daxil olunur. Bu da televizor yeridir. Bu da bizim üçüncü yataq otağımız, dəyərli dostlar. Burada da bizim holumuzdan belə bir geniş sanitar və sanuzelimizdir. Kabinasına kimi yığılıbdır, dəyərli dostlar. Bəli dostlar, evimizin təqdimatını sizin üçün apardıq. Evimiz 4 sota yaxındır, paket kupçalıdır. Gözəl bağ evimizdir. Mərdəkanın tam mərkəzi demək olar ki, asfaltlı məhəlləsi də asfaltdır. Qiymət 375 min manata deyilir. İnşallah gəldinizdə gözəl endirim olunacaq. Allah alanda, satanda xeyir versin. Bu gözəl bağ evini qaçırmayın dostlar. Sağ olun.